ən çox gün ərzində nədən yorulursunuz? Bayaqdan Zemfira ilə bir söhbət edirik, biraz Xuraman xanımın eşidək fikirlərini. Mən gün ərzində... Səni yoran nədir gün ərzində? İşimmi, uşaqlarımı, evmi, yemək bişirməkmi, bəzənməkmi, hazırım? Uşaqlarım dalaşmağı, əslində bizdə hal-hazırda böyük oğlumun 11 yaşı var. Maşallah. Artıq 11 tamam oldu, 12-yə keçdi. Allah bütün balaları saxlasın, olmayanlara da Allah o dadı dadmağı nəsib eləsin, amin, inşallah deyirəm. Böyük oğlumda prixadno keçid devri başlayıb. Maşallah, 4 dənə uşaqdır. Artıq bunlar 11 da... yaşında başlayır ki. Hə, artıq biraz tezləşibdir. Çünki inkişaf güclü getdiyinə görə hər bir şey. Ona görə artıq başlayıb, bəli, bəli. Müəyyən bir öz kaprizləri var. Yəni... Biraz görürəm ki, bezir artıq, hə, evdəkilərdən bezir, görürəm ki, təkliyə daha çox dalmaq istəyir. Özündən kiçiklərlə oturub durmaq, belə deyək də, gün keçirmək istəmir. Siz uşaqlı evdə söz-söhbət olur da, yəni öz aralarında davaları olur. Yəni mən də biraz gecələr gec yatıram, gündüz oyananda, biraz hal-hazırda reallığı deyim ki, Allah... Onların səsini evimdən əsk eləməzsin. Prosto bizdə bina evi olduğuna görə, həyət evi olmadığına görə, mən də həyətə buraxmıram uşaqları. Çünki risklidir biraz. Maşınlar, uşaq o meydançası yoxdur deyə binamızın. Ona görə biraz evdə olurlar. Onlar da, onları qınamıram. Yəni o enerji onlarda var. Hal-hazırda bu, necə deyim, uşaqların divara dırmaşmağından bezmişəm. O da ki, normaldır. Bir də o yorur mənə, o səs güy, davaları. Yəni bir-birə, qorxuram ki, gələcəkdə bir-birə ilə acı olarlar. O, necə deyərlər, o qarmaq aralarında olan o... Aha, bağ, bağ deyək də. Ondan qorxuram. Yox, o əsla, Xuraman, mümkünatı yoxdur. Çünki uşaq vaxtda hamımız dalaşmışıq, didişmişik, nə bilim, hər şey olub aramızda. Amma zaman keçdikcə böyüyürlər, hər şeyi başa düşürlər və o qan, hər şey tərbiyənin üzərində qurulur. Yəni, tərbiyə valideynin yönləndirməsi bu çox önəmlidir. Gələcəkdə övladların bir-birinə sevgisi, nifrət olmadan böyüməsi üçün mən hər zaman deyirəm, Allah bütün valideynlərimizi qorusun, bütün anaların, ataların, böyüklərimizin əllərindən öpürəm. Allah heç bir evi böyüksüz, ağsaqqalsız, ağbirçəksiz etməsin. Və həmişə biz deyirik, anamda o övladlarını bir yumruq kimi böyütmə tendensiyası olub. Düşünün ki, biz məktəbə gedirdik, o zaman kimin saat günü olanda, hələ təzə-təzə başlamışdı belə şeylər. Məktəbə bir şokolad mı deyək, konfet mi deyək, nə isə gətirirdilər də, paylayırdıq. Hamımızın ad günü olanda apardıq, uşaqları paylayırdıq. Anam bizim aramıza belə bir qanun qoymuşdu. Ya o orada yeyiləcək, ya gələcəksən, deməyəcəksən, ya da onu gətirəcəksən, o 5 yerə bölünəcək. Bizdə bax elədi. İnanın ki, biz indinin indisində də bax o qanun bizim üçün qanundur. Bir pay gəldi, o 5 yeri bölür. Bəli, bəli, mütləq, hamısı bölür. Yəni, valideynindən çox şey asılıdır. Hətta dünən həyat yoldaşım Xurşidbani Natavan haqqında film çəkir. Orada Abbas çəkilib. Abbas orada ona yemək veriblər. Xüsusilə xatırladım ki, 190 illiyi qeyd olunur. Dəyərli Natavanın söz sənət duhası, dəyərli sənət xanımı olub Azərbaycanın, Azərbaycan ədəbiyyatının artıq bu il 190 illiyi olacaq. Orada ona yemək veriblər. Orada yemək yeyiblər. Yox, yeyib, yeyib. Sonra da 4 dənə də yemək əlavə və götürüb. Ay maşallah. Yoluşum deyir ki, deyirəm, ay Abbas, bunu niyə götürürsən? Deyir ki, bəs anam... Evdə uşaqla. 4 nəfər də biz evdəyik də. İkisi işlədilər. Yoldaşımla Abbas çəkilişdədir. 4 dənə də evə gətirmək istəyirdi. Deyirlər ki, ay bala, yox, bu bura üçündür. Yəni, orada yeyirsə deməli, evə də ondan gətirməlidir. Başa düşürsünüz, yəni bizdə də o qanun var. Mən də o qanunu qoymuşam. Ya gətirəcəksən evə, gətirdinsə hamı ilə böləcəksən, yoxsa birinə verib, o birisinə gizlədib söhbəti olmayacaq. Bizdə də o var. Yəni uşaqlar arasında çox o ən gözəl, düzgün, dürüst seçimdir. Bəli.